yazılı kriz yazıram. İlham alıp söz yazıram. Bir neçə dəftər gecələr. İlham alıp söz yazıram. Bir neçə dəftər gecələr. Gecələr, hər gecələr. Yadımdan ötər gecələr. Bu da güzel mövzumdu, mövzu yazmak arzumdu. Benim yakın dostumdu, açlan her seher geceler. Benim yakın dostumdu, açlan her seher geceler. Geceler, her geceler. Nefes alır